Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətləri bu dəfə ölkədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının nümayəndələri ilə müzakirə edilib. Qeyd edilərə Dövlət Dəstək Şurasının təşəbbüsü ilə təşkil olunan ictimai müzakirəyə 20-yə yaxın təşkilat rəhbəri qatılıb. Tədbirdə bildirilib ki, xəritənin hazırlanması istiqamətində işlər davam edir. Bu məqsədlə 8 istiqamət müəyyənləşdirilib. Müzakirələrdə strateji baxışın əsas komponentləri kimi rəqabət qabiliyyətlilik, ərzaq təhlükəsizliyi, sosial məsələlər və davamlı inkişaf aspektləri nəzərdən keçirilib. Eyni zamanda aqrar sahədə əsas strateji prioritetlər barədə fikir mübadiləsi aparılıb. Aqrar sahənin qeyri-neft ixracında rolunun gücləndirilməsi və regional inkişafa təsirinin artırılması istiqamətində təkliflər verilib. Qeyd edək ki, təkliflər sistemləşdirilərək strateji yol xəritəsi üzrə fəaliyyət göstərən işçi qrupa təqdim olunacaq.